Salam hörmətli müəllimlər, əziz şagirdlər. Sizinlə Oğuz şəhər 3 nömrəli məktəb liseyin tarix müəllimi Mətanət Kərimovadır. Sizlərə hazırladığım xəritə sehirli dairə oyununu təqdim edirəm. Bu oyunun köməyi ilə siz Azərbaycan xanlıqlarının xəritədə yerini, öyrəndiyiniz bilikləri daha da möhkəmləndirə bilərsiniz. Gördüyünüz sol küncdəki dairəni hərəkətə gətirməklə xəritədə olan sultanlıqların, xanlıqların adlarını görə bilərsiniz. Sehirli dairə xəritə oyununu tarix müəllimi Wix.com ünvanından yükləyə bilərsiniz. Qeyd edim ki, dərsin açılması üçün kompüterinizdə Smart proqramının olması vacibdir. Diqqətinizə görə təşəkkür edirəm.